Könlümdən maraqlı bir xəbər oxumuşam. Nə xəbərdir ki, öylə? Yəqin sən də bilirsən ki, bu şəhər mühitinin səs-küyündən, tozdan, çirklərdən uzaq olmaq üçün daha çox izolyasiyalı avadanlıqlardan istifadə edirlər. Amma onda qeyd edelim ki, onlar da çox bahalıdır. Bəli, mən də elə onu vurgulamaq istəyirdim. Bizim yolda, zibilliklərdə gördüyümüz şinlərdən çox gözəl səs izolyasiya olunur. Artıq bunu istehsalal da cəlb ediblər. Bu da insanlara hardasa 20% daha ucuz başa gələcək. Əla, həm də şəhərimiz təmiz qalacaq. Elədir ki, var. O zaman qarşılayın dostlar, studiyamızın ikinci hissəsində qonağımız Təmiz Şəhər Cəmiyyətinin nümayəndəsi olacaq. Buyurun. Salam, xoş gəlmişsiniz. Necəsiz? Xoş gördük, çox sağ olun, təşəkkür edirik. Biz də sizə təşəkkür edirik gəldiyinizə görə. Təmiz Şəhər, bax bu ad altında artıq neçə vaxtdır ki fəaliyyət göstərsə və ətrafımızda nə qədər gənc birləşib? Bildiyiniz kimi Təmiz Şəhər 2008-ci ildə ölkə başçısının sərəncamına əsasən təsis edilib və 2009-cu ildən başlayaraq fəaliyyət göstərməkdədir. Artıq 6 ilə yaxındır ki biz fəaliyyət göstəririk və bu yaxında 6 yaşımız tamam olacaqdır və bu fəaliyyət göstərdiyimiz müddətdə minlərlə gənc artıq bizim müxtəlif aksiyalarda iştirak etmişdir. Bunlardan yay məktəblərində iştirak edənlər var, bunlardan məlumat turlarında iştirak edənlər var, bunlardan müxtəlif iməzlik aksiyalarında və digər təmizlik aksiyalarında iştirak edənlər var. Yəni bizim artıq bildiyiniz kimi sosial şəbəkədə də bir çox gənc izləməkdədir və bizim mütəmadi həyata keçirdiyimiz tədbirlərdə yaxından iştirak edirlər. Abşeron göllərinin ekoloji bərpası həqiqətən də belə kolorifli səslənir. Bunun mahiyyəti nədən ibarətdir layihənin? Ümumiyyətcə bildiyiniz kimi Sovet dövrlərində Azərbaycanın təbii resursları amansızcasına istismar edilmişdir və təbiəti qayğısına o qədər də düşünülməmişdir bu məsələlər. Və o zamanlardan başlayaraq neft istehsalı zamanında əmələ gələn tullantı suları və o cümlədən digər çirkəb suları, həmçinin də bərk tullantılar, məişət və tikinti tullantıları bu göllərə atılmışdır. Və Bakı Azərbaycanın regionun ən böyük meqapolisi olmaqla və həmçinin də sənaye mərkəzi olmaqla bu göllər aşırı dərəcədə çirklənmişdir. Və bu günləri dövlətimizin inkişafı, iqtisadi qüdrətimiz imkan verir ki, bu cür məsələlərə diqqət ayırsınlar və göllərin bərpası layihəsində başlanılmışdır ki, göllər tədricən bərpa olunacaq. Artıq onlar çirkaf və ya üfünət mənbəyi deyil, onlar insanların istirahəti üçün və təbiət qoynunda dincəlməsi üçün imkanı məkana çevriləcəkdir. Bəs Balaxanlı Sənaye Parkı layihəsi hələ də davam edir mi? Balaxanlı Sənaye Parkı layihəsi hələ indi başlayır. Çünki Balaxanlı Sənaye Parkı layihəsinin də həmin ərazidə daxili və xarici infrastruktur qurulmuşdur və sahibkarlar üçün hər cür imkan yaradılmışdır. Bilirsiniz ki, dövlətimiz tərəfindən orada vergi güzəştləri verilmişdir və 7 il müddətində orada fəaliyyət göstərmək istəyən sahibkar bu güzəştlərdən yararlana bilər. O cümlədən bizdə orada biznes inkubatorlar var ki, bilirsiniz ki, gənclərin maraq göstərdiyi startap layihələri də orada başlaya bilərlər. İçəri şəhərdə tullantıların çeşidlənməsi məntəqəsini görmüşük. Bu layihəniz neçə müddət davam edəcək? Bilirsiniz ki, yalnız içəri şəhərdə yox, həmçinin qala qəsibəsində də biz nümunəvi tullantıların idarə edilməsi mərkəzini yaratmışıq və bu nümunəvi tullantıların idarə edilməsi dedikdə biz tullantıların çeşidlənərək toplanmasını təşkil edirik. Ümumiyyətcə, tullantıların ənənəvi tərifinə baxsaq, tullantılar yararsız əşyalar toplusudur. Lakin bu günləri bu reallıq, bu tərif özünü doğrultmur. Çünki bu günləri bizim cəmiyyətimizdə sübut edir ki, tullantılar həm xam mal mənbəyi, həm də enerji mənbəyidir. Və bu günləri çeşidləmə prosesindən ayrılan tullantı kütləsi təkrar olaraq çeşidləmə zavodunda təkrar çeşidlənmədən keçdikdən sonra onlar təkrar emala yararlı materiallar və o cümlədən də təkrar qırıntılarının müxtəlif təcrid edici izolyasiya materialları kimi hazırlana bilər. Aha, bir də sizin asan xidmətlə də əməkdaşlığınız var. Bu əməkdaşlıq hansı səviyyədədir? Bu haqda danışardınız. Bəli, biz yalnız ərazi vahidləri ilə yox, həmçinin də müəssisələrlə də bu cür əməkdaşlıq edirik. Həm Təhsil Nazirliyi dövlət qurumu olaraq, həm Azərbaycan Diplomatik Akademiyası, o cümlədən asan xidmət mərkəzləri də əməkdaşlıq qurur və orada da biraz daha irəliyə getmişik və orada bildiyiniz kimi kağız tullantıları ayrı, plastik tullantıları ayrı, digər qarışıq tullantıları isə ayrı-ayrı toplanır. Burada da məqsəd ondan ibarətdir ki, bilirsiniz ki, Asan Xidmət Mərkəzi innovativ bir layihədir və burada yüzlərlə, minlərlə gündə insanlar təşvirib buyurur və o xidmətlərdən yararlanır. Biz sadəcə məqsədimiz o idi ki, insanlara bir mesaj ismarız olaraq çatdıraq ki, bu cür tullantıların çeşidlənməsi gələcəkdə tədbiq oluna bilər və öz səmərəsini verə bilər.
Onu da qeyd edim ki, Magin studiyasında dəfələrlə ictimai birliklər qonaq olub. Hansılar ki, təbiəti qorumaq məqsədi ilə hansısa layihələr, işlər görürlər. Bəs sizin necə, onlarla əməkdaşlığınız olub? Bəli, biz bir çox ictimai birliklərlə, o cümlədən qeyri-hökumət təşkilatları ilə əməkdaşlıq edirik və bunlardan ən böyükləri, mən qeyd etmək istəyirəm ki, Heydər Əliyev Fondu və İCEA İctimai Birliyidir ki, biz onlarla sıx əməkdaşlıq edirik. Lakin buna baxmayaraq, digər qurumlarla, yəni Ekosfera, istər sizin qonağınız olan təbiət dostları və digər qurumlarla biz sıx əməkdaşlıq edirik və ümumiyyətlə biz bu cür layihələrdə, maarifləndirmə layihələrində çox açıq və bildiyiniz kimi bizim zavodlara hər giriş sərbəstdir və orada siz turlara da yazıla bilərsiniz və qeyd etmək istərdim ki, bu layihələrdən ən böyükləri bizim hər ilki həyata keçirdiyimiz yay məktəbləridir. Tullantdan sənətə beynəlxalq sərgisidir. Bundan başqa uşaq konferansı biz artıq bu il üçüncü ildir ki, keçirməyə planlaşdırırıq. Biz artıq bir çox layihələri davamlı layihələr formatına salmışıq ki, onlar hər il təkrar olsun ki, bunlara maraq itməsin və onlar keçəri, ötəri bir layihə kimi yadda qalmasın. Aha, bu gördüyünüz layihələri bildik. Bəs gələcəkdə hansı layihələr gözlənilir? Daha yeni layihələrdən hansılar var? Əslində, həm infrastruktur baxımında, həm maarifləndirmə baxımında müxtəlif layihələrimiz vardır. Bunlardan əsasən biz gənclərin maarifləndirməsinə böyük diqqət yönəldirik. Yəni, bu ildə bizim yay məktəbimiz, bu ildə bizim Tullantdan sənətə sərgisi, uşaq konferansını təşkili planlaşdırır. Bundan əlavə biz iməclik aksiyaları keçirməyə planlaşdırırıq. Əsasən də sahilyanı ərazilərdə, çünki bilirsiniz ki, çimərlik mövsümü bu yaxınlarda başlayır və ərazilərin təmizlənməsi və insanların istirahət üçün gözəl imkanların yaradılması bir cəmiyyət kimi bizim də borcumuzdur. Həmçinin də onların təmiz saxlanması isə ictimaiyyətin, gənclərimizin borcu sayılır. Bundan əlavə, yəni həddən artıq çox layihələrimiz var, hamısını açıqlamaq mümkün deyil və bəzilərini də sürpriz olaraq saxlamaq istəyirik ki, onun kreativliyi özündə saxlansın. Amma layihələrimiz həmin üçün çoxdur. Onun cümlədən də infrastruktur tullantılarının idarə edilməsi sahəsində də, yəni bir çox layihələrimiz var. Həmçinin göllərin bərpası layihəsində də davamlı olaraq bu fəaliyyət göstərməkdəyik. Yəni, mütəmadi olaraq biz mətbuatı açıq və hər zaman da həm Facebook səhifəmizdə, həm digər sosial şəbəkələrdə, həm də kütləvi informasiya vasitəsilə biz ictimaiyyətlə bölüşürük. Çünki tullantıların idarə edilməsində ictimaiyyətin rolu çox mühümdür. İctimaiyyətin rolu birbaşa müdaxiləsi olmasa tullantıların düzgün idarə edilməsini təşkil etmək mümkün deyil. Çünki bilirsiniz ki, tullantıların idarə edilməsində əsas prinsip tullantıların azaldılması və tullantıların təkrar istifadəsidir ki, o da ictimai tərəfindən həyata keçirilməlidir. Düzgün istehlak davranışı, düzgün tullantılarla düzgün davranış, onların düzgün düzgün istifadəsi və onların düzgün yerə atılması ictimaiyyətin birbaşa fəaliyyətindən asılıdır. Və hesab edirik ki, bugünkü verilişimizin də bir töhfəsi olacaqdır. Əlbəttə. Gələcək işlərinizdə sizə uğurlar arzulayırıq. Gəldiyinizə görə də təşəkkür edirik. Biz də sizə öz cəmiyyətimiz adınızdan təşəkkür edirik və gənclərimizə göstərdiyi uğurlu layihələrdə və işlərində uğurlar arzulayırıq. Çox sağ olun, təşəkkür edirik. Bugün mövzumuzu şərti olaraq belə adlandırdıq. Oduncaq. Çünki yazda oduncaq belə yaşıllaşır, çiçək açır. Elə isə biz niyə pozitiv olub həyata qaynayıb qarışmayaq? Bu haqda fikirləşin, gənclər. Sonda isə geyimimə görə New Yorker mağazasına təşəkkürümü bildirirəm. Bugünlük isə bu qədər. Hələlik.